Deməli, Mehracın 3 aylıq müalicəsinin kontrolü üçün GSM istədik. GSM-də, yəni qaranlıq sahə mikroskopiyasında bağırsaqlar bayağı bir düzəlib. Qaraciyər yükü də ortadan qalxıb. Qaraciyər yükünün ortadan qalxdığını həm də laktat və amonyak səviyyəsindən öyrənmiş olduq. Amonyak səviyyəsi 182 idi, 21-ə düşüb. Əməli başda bir düşük var və laktat səviyyəsi də, asidlik səviyyəsi də 44-dən 12-yə düşüb. Bu, hər hangi bir qaraciyər metabolizma müalicəsi etmədən toparlanır. Bəzi uşaqlar var, qaraciyər metabolizma müalicəsi gərəkdirir. Amma sizdə bağırsaq detoksiyonu ilə belə bu dəyərlər düşür. Bunlar çox önəmli. O yüksək səviyyəyə biz inanmayıb ikinci dəfə başqa bir Türkiyədə klinikaya göndərdik ki, bəlkə səhv çıxdı analiz. Yenə eyni səviyyədə enmişdi. Və amonyak yüksəkliyi zehinsel inkişafa nə qədər mənfi təsir göstərdiyini də bilirdik. Hətta ensefalopatiya yapdı. Yəni, əslində Mehracda hepatik ensefalopatiya yönündə idi uşaqdakı